Yani biz dediği kesen ders kalmıştı bizde abstraction, static class, ondan sonra dediği ki Flutter keçirici. Bir de ki, indi axırda yine soracağım, Flutter SDK'nı yükləməyənlər mütləq yükləməlidir artık. Çünkü şey, yolumuz yoxdur, gəlib çatmışıq artık istifadə edəcək. Bundan sonraki tasklarda demək olar ki, o olacaq. Biz kesin böyle bir şeye bakmıştık. Buradan devam edeyim. Ekran görünür ama ya ses normaldi. Yine fantastik resim. Problem yok, teşekkür ederim. Okey. Böyle bir şey yazmıştık kesin bir adımızda bu polimorfizmden danışanda. Hansı ki, dedi ki, bir bizim referansımız, person referansımız özünü teacher kimi apara bilər, ama ancaq bunun dəxli var bizim functionslara, yəni daha doğrusu metodlarımıza. Əgər child class override edirsə və dəyişiklik edirsə üzərində, onda bu person referansı özünü teacher kimi aparacaq. Amma dəyişənlərə heç bir aidiyyəti yoxdur. Ama kesin biz bunu tam etraflı kalmadık ki, ümumiyyətlə abstract class nədir? Ümumiyyətlə adi klasdan fərqi nədir? Bu abstract class, ümumiyyətlə bu istənilən proqram dilində bu abstraction məsələsi var. Kesin bizdə şeydə qalmışdı, bu open principle kimi qalmışdı. Abstraction ümumiyyətlə, yəni elə bildiyimiz, bizim Azərbaycan dilində bildiyimiz elə mücərrədlikdir, mücərrədliyi yaratmaqdır, belə deyək. Nə mənada? Məsələn, bizdə bəzi case-lər ola bilər ki, bəzi hallar ola bilər ki, person klası məsələn, tutaq ki, buradakı nümunə person deyə bir klasımız var və bizə lazım deyil ki, bu personın instance-ı nə vaxtsa yaradılsın da person özü ayrılıqda bir şey əhəmiyyət kəsb eləmir, belə deyək. Person sadəcə ümumi konfiqurasiyanı özündə daşıyır. Yəni bir person nələri ola bilər maksimum, onları daşıyır və bir personın məsələn hansı bir funksionallıqları, yəni bu məsələn məntiqli deyil person sayları. Amma məsələn belə şeylər ola bilər. Void sayılır. Yəni özünü daşıyır sadəcə belə şeylərdir. Amma və burada bir fikir versək, bu funksiyaların bodisi yoxdur. Yəni belə bir şey yoxdur. Düzdür, qoya da bilərik, qoymaya da bilərik. Yəni belə bir şey yoxdur. İndi nə fərqi var qoyub qoymasaq onu izah edəcəm. Və nəyə görə qoymaya bilərik, onu izah etmək istəyirəm. Mən dedim axı bu person klasının instance-ı yaradılmır. Yəni mən gedib hardasa gedib belə bir şey eləyə bilməyəcəm. Person bərabərdir person eləyib heç nə eləyə bilməyəcəm. Baxın bu mənə person deyir ki, İndi düzdür, burada dediyi mənasız şeylərdir, bu filtrləri şey deyir, amma əsas bu hissəyə baxın, abstract class can't be instantiated. Yəni sən abstract classın obyektini yaradan bilməsin. Deməli bu məntiqlə mən person içərisindən heç nəyisə istifadə edə bilmərəm də, yəni məsələn eat, sleep və s. edə bilmərəm. Çünki o mücərrəd bir şeydir, sadəcə strukturdur. Yəni mən deyirəm ki, bir dənə belə insan modeli var, bu insan modelinin içində ad, soyad, yaş olacaq və onun müəyyən bir funksionallıqları var. Sadəcə hansısa bir klas bundan miras alsa, artıq o bu funksionallıqları öz nəzərə almalı olacaq. Və buna görə də biz burada belə bir şey yaza bilirik. Bu da gedir bizdə abstract metodlar. Abstract methods. Abstract methods yəni badisi yoxdur. Badisi yoxdur, yəni belə bir şey yoxdur. Belə bir hissəsi yoxdur. Yəni biz bunu deməklə nə deyirik? Yəni bir insanın it adlı funksionallığı var, amma bunun içi bunu işlədən child klasdan asılıdır. Nə mənada? Məsələn burada teacher klasımız var. Hansı ki bu extend edir person-dan, düzdür? Və hal-hazırda bunun biraz əlavə funksionallıqları da var. Work experience var, salary var və s. Bunu burdan nəticə silək ki, bu mənasız qalmasın burada. Okay. Və bu bizə belə bir error verir. Buna səbəb nədir? Biz əgər abstract klasda abstract functionslar yazırıqsa, belə bir şeylər yazırıqsa, biz o klası extend edəndə, o bizə məcbur deyir ki, sən o funksionallıqları da nəzərə almalısan, onları implementasiya eləməlisən, daha doğrusu override eləməlisən. Məsələn, buna bassaq, yazıb ki, create two missing overrides, yəni iki dənə missing overrides var, yəni bu iki dənə klas funksiyanı, metodu override eləməlisən, onları yarat. Basırıq buna, baxın aşağıda ikisini yaratdı, indi bu sadəcə indi adi commentdir, öz avtomatik əlavə edir. Yəni deyir ki, bunun içində oldur belə deyək.
fikir verirsiniz, burada override yenə gəldi. Çünki biz ana klassda olan şeyi override elədik. Və artıq mən məcburam ki, bunun içini yazım. Niyə içini yazım? Çünki teacher, belə deyək, abstract class deyil və onun içərisində abstract functions, abstract methods ola bilməz. Ona görə də mənim body-im olmalıdır. Bu body-in içərisində bir şey yazaq. Məsələn, teacher, item. Belə bir şey. Eyni şey də bura qoyaq. Belə bir şey. Okey, belə bir şey yazdıq tutaq ki. Eyni şəkildə bir dənə tutaq ki, başqa bir klas yaradaq. Məsələn, teacher olmasın, police olsun o da. Burada çox vaxt getməsin deyə aslında buradan kopya edeyim. Əlavə filtrlərimiz olmayacaq onsuz. Bizdə bu ikisi yoxdur. Hələ ki, əlavə şey qoymuram. Bir dənə də buranı dəyişməliyik. Eyni struktur. Sadəcə yenə də bizə error verir ki, sən person-dan miras almaq istəyirsənsə, o iki dənə şey override edəməlisən. İndi də bura sadəcə bunun funksionallığından yazıram tutaq ki. Belə bir şey. Yəni bu abstract method mənə məcbur edir ki, sən mütləq bunları işlətməlisən. Və gördüyünüz kimi hər ikisinə getdim işlətdim. İndi mən burada person klassıma bu main nöqtədata qayıtsaq. Daha sonra person klassına deyirəm belə. Person instance-ına. Mən teacher-ı mənimsətmişəmsə, mən burada person nöqtə it deyirəmsə, bu gedib person içindəki iti çağıracaq. Əslində biz buraya yönəldir, amma bu deyil. Bu teacher-ın içindəki iti çağıracaq. Niyə? Çünki bu override edir. Bunu çağıra bilməz axı, bu abstrakt bir funksiyadır. Yəni bunun içi yoxdur. Bu nəyi işlədəcək? Yəni bu ona görə də bu belə deyək, functions-larda bu belə nəzərə almağın məqsədi ilə budur. Məsələn, mən çağıramsa person.it. Bu əgər gedib person içindən çağırsa olsaydı, abstrakt bir şey çağıracaqdı. Yoxdur bunun içi. Amma bu overriding-i başa düşür, gedir teacher-in içində bu iti çağırır. Eyni şəkildə də burada məsələn mən sonradan person-a police-də set edə bilərəm. Bu bizdən indi ad, soyad və s. istəyir. Bunu da buradan götürək, qoyaq ki, çox uzanmazsın. Və bundan sonra indi person artıq bir police rolunu oynayır. İndi mən iti çağırsam, bu artıq gedib police-in it metodunu çağıracaq. Məsələn, bunu indi əmin olmaq üçün gəlmişdi də. O, nə bu boyda çox olur. Görməyiz, aşağı salaq. Görməyiz, çox böyük. Okey. Nə belə komment yazmış. Görə nə deyir? Person class is... Harada yazmışıq? Hə, buradakini çaşıb silməmişəm. Okey. Baxın, əvvəl teacher item yazdı. Bu birinci person it çağıranda. İkinci də police it yazdı. Burada abstract classın bizə verdiyi özəlliyi nə oldu? Abstract class sadəcə bizə struktur verdi. Abstract classın məqsədi ilə budur. Bir struktur verdi və onun içində də bir qayda qanun qoydu və digər klaslarda o qayda qanuna uydu. Amma məsələn, belə bir şey də ola bilərdi ki, burada abstract klası funksiya yox, adi funksiya olsun. Bunun fərqi nə olacaqdı? Əgər mən bunu belə yazıramsam, məsələn, it və bunun body-si var. Burada yazıramsam, məsələn, tutaq ki, person eating. Bu halda digər child klasların bunu mütləq override eləməyə lüzumu yoxdur. Yəni, necə deyim? Məsələn, burada iti yığışdırsaq, baxın, heç bir error vermir. Çünki bu itin implementasiyası person-da var. Yəni, ən azından bu belə bir şeyi özünə inheritance edəndə, yəni miras alanda götürə bilər. Ona görə də ehtiyac yoxdur sənin tərzdən yazmaq var. Məcbur deyil yazasan. Eyni şəkildə burada da məcbur deyil yazasan. Bu halda indi nə baş verəcək? İkisi də person eating yazacaq. Amma istəyirəmsə, yenə də mən override edə bilərəm. Override edib sadəcə dəyişirəm ki, yox, mütləq bunda belə olacaq. Yəni, situasiyadan asılı olaraq, əgər mən istəyirəmsə ki, bir dənə funksiyam var, hansı ki, o
müəyyən bir işi bütün klaslar üçün yerinə yetirir, bir iki dənə klasda uzaq baş dəyişiklik olacaq, onda mən abstract klasa belə bir şey yaza bilərəm ümumi qayda, ümumi bir funksiyonallıq. Və hansı klas deyirsə, bax məsələn teacher istəmir iti dəyişmək, amma polis dəyişmək istəyib onun içini, ona görə də onu override edib. Bu şəkildə mən istədiyimi override edə bilərəm. Yəni sırf qayda qoymamış, sən mütləq onu override edəməlisən. İndi işlətsəm, birinci person itin oldu. Niyə? Çünki birinci biz teacher-ın itini çağırmışdıq. Teacher-ın itini də içində gedib baxsaq, it yoxdur. Bu, bunu person-dan götürür. Ona görə də bunu run edib. Bunu işlədir. Amma polisdə yenə də bayaqçı kimi polis implementasiya edib deyə, overriding edib deyə gedib onu işlətdi. Abstract klaslar, buradan bunda nəsə anlaşılmayan bir şey var. Okay. Bu abstract klaslar da digər klaslar kimidir struktur olaraq, yəni adi klas kimidir. Sadəcə fərq ondadır ki, instance-ını yaratmaq olmur, yəni onun obyektini yaratmaq olmur. Əsas fərq bundan ibarətdir və içində abstract metodlar yazmaq olur. Və bundan başqa bizdə proqramingdə interfacelər deyilən şey var. Bu interfeys əslində abstract klasa yaxındır, amma biraz fərqlidir. Bu interfeysin abstract klasının indi fərqi nədir, onu izah edəcəm. Amma əslində qalsa, indi birinci onu deyim ki, Dart-da heç interfeys yoxdur. Digər dillərdə var, amma məsələn Dart-da heç interfeys adında bir şey yoxdur. Məsələn, digər dillərdə biz xüsusi olaraq necə ki, klas yazırıq. Orada da məsələn interface, person yazıb nəsə bir şey eləyə bilər, nə eləyə bilər, onu danışacaq. Amma Dart-da bu yoxdur. Dart-da onun əvəzində yenə də abstract klasdır. Sadəcə onun necə istifadə eləməkdən asılı olaraq ya abstract class rolunu oynayır, ya da ki, interface rolunu oynayır. İndi necə ola bilər bu? Burada bir dənə abstract class rules yazıram. Rules deməyək, tutaq ki, deyək ki, swim, üzmək. Okay. Bu sadəcə üzmək qaydasını qoyur, belə deyək. İnterfeyslər bir növ qayda qoyanlardırlar. Burada məsələn deyirəm ki, void swim. Okay, belə bir şey deyilir. Sonra abstract class. Sənə deyək. Void. Bu arada məcbur deyiləm ki, bunların içində bir dənə şey yazım. Başqa şey də yazıb bilərəm. Yəni, məsələn, burada yemək ötürmək. Yemək nə deyilir? Commit. Məsələn, başqa bir funksiyonlar da var. Yəni, yiyə bilərəm də yeməyi, məsələn, tutaq ki, ötürə bilər. Tutaq ki, məsələn, məcbur deyiləm, sırf bir dənə funksiyam olsun, çox şey də ola bilər. Sadəcə, bunun fikir versəz, indi adi klasdan fərqi nədir? Bunun içərisində biz field falan yazmırıq, ancaq funksiyalardır, abstract funksiyalar. Əgər bir abstract klasın içərisində hamısı abstract funksiyasıdırsa, hamısı abstract funksiyasıdır, yəni ən azından biri də olsa belə deyil. Onda bu klas əslində interface deyilər, interface rolunu oynayır. İndi məsələn, mən bu yaxşı, okey, mən bunu eləməklə nə əldə edə bilərəm? Məsələn, class, person. Baxın, biz indiyə qədər extensiya deyildi, düzdür. Mən bunu interface kimi işlətmək istəyirəmsə, implements işlədirəm. Implements deyilən şey var. Bunun extentdən fərqi nədir? Extent miras alır, içindəkiləri götürür. Məsələn, onun içində hər hansı bir, burada A dəyişəni varsa, həmin A dəyişənini götürür özünə, miras alır. Amma implements eləyəndə elə şey baş vermir. Implement sadəcə qayda qanunlara nəzarət edir, qayda qanunları tətbiq edir və s. Buna başqa heç eləmir. Və məsələn, implementin bir də fərqi ondan ibarət ki, biz extends eləyəndə, məsələn, person extends swimming eləyirəm, tutaq ki, bir dənə də bunu verir qoyub eating eləyə bilmirdim. Yəni, maksimum mən bir dənə şeydən extend eləyə bilərəm, iki dənə şeydən extend eləyə bilmərəm, okey? Amma mən bunu implementsə çevirsəm, istədiyim sayda abstract klasdan implementasiya edə bilərəm. Baxın, heç bir error vermir. İndi o errorun məqsədi başqa şeydir. Bu hissədə amma ən azından bizdə error vermədi. Yəni, istədiyim qədər qayda qanuna uya bilərəm. Yəni, bu insan həm üzmək... Abstract olmayan klaslardan da eləmək olursa, sən belə eləsən, sən belə bir şey ümumiyyətlə yaza bilmirsən. Empty body verməlisiniz. Necə? Empty body versus ISO, ISO. Belə bir şey yazmasan, o da mənasız olur. Yaza bilərsən, sadəcə mənasız olur. Yəni, belə bir şey eləyə bilərsən. Amma ki, heç bir mənası qalmır əslində bunu belə yazmadan.
Yazma olursa zaten məsləhət görünmür. Məsləhət görünmür. Yəni onun əvəzinə, yəni sən bunu boş buraxacaqsansa, elə abstract class işlət, elə interface kimi işlət də bunu. Başa düşdün necə? Yəni biraz dartda bu klasslar elə həm interface, həm abstract classdır. Elə hamısı elə bir ki, bir şeyin içindədir biraz. Amma ki, yenə də işlədəndə yerinə görə işlətmək lazımdır. Klassı class kimi, abstract class abstract class kimi, interface kimi də yazırıqsa bu şəkildə yazmaq lazımdır. İndi burada nə error verir? Burada etsin, deyir ki, səndə bir dənə burada qayda var, iki dənə burada qayda var, bunları əməl eləməlisən. Burada baxın, indi burada bassaq, üç dənə missing override var, yəni üç dənə metodumuz var, onları implementasiya edir və bunun içində də indi uyğun kodlarımızı yazırıq. İnterfeysin fərqi sadəcə bundan ibarətdir. İndi deyərsiz ki, məsələn, bunu nə vaxt biz işlədəcəyik? Yox, klasa falan indiyə qədər biraz praktik eləmiş idi, interfeys nə vaxt işlədəcəyik? Bizdə məsələn hallar olacaq ki, indi biz biraz kodingi biraz inkişaf elətdirəndən sonra görəcəyik. Bir klasın digərindən birbaşa asıldığı yaxşı məsələ deyil. Belə şeylər var, solid prinsipləri var. Onda biz gəlib üst tutacaq bu interfeyslərə və s. Məsələn, mən onu burada belə göstərə bilərəm. Bunun içində var idi, sizə göstərəm. Məsələn, olsun elə bu. Məsələn, belə bir şey var. İndi burada kod çoxdur, biraz kiçik bir şey axtarıram ki, rahat olsun. Bunda deyəsən, balacadır. Okay. Məsələn, belə bir abstract class yazmışam. Bu sadəcə qayda rolunu oynayır. Bildiyimiz interface deməli bu. Və bu interface-i mən harada işlətmişəm? Hansısa bir class bir repository bundan implement edib. Onlar da ki, bu hissədədir. Yəni, bayaq mən language-a baxmışdım. İndi baxın, burada məsələn language repository var, ondan implement edib və içərisində müəyyən bir operationslar edib. Həmin o funksiyanı override edib və onun içərisində müəyyən bir işlər görüb. İndi bu base language repository mənə nə özəlliyi verir? Bu, bizim interfeysimiz. Məsələn, gəyib baxsaq. Burada baxın, mən həmin o language repository-ni işlətmək istəyəndə ora birbaşa öz instance tipini verməmişəm. Baxın, həmin base language repository tipini vermişəm, yəni abstract tipi vermişəm. Abstract tipdə bizdə daha, belə deyək, dynamic-dir. Yəni, mən ora həmin klasdan extend edən, yəni implementasiya edən istənilən klası set edə bilərəm. Məcbur deyək ki, eminə o eləməlidir. Yəni, nə mənada? İndi məsələn, bunu izah edəyim biraz. Bu, hansı ki, bizim mənim indi danışmaq istəyirəm, abstraction-a gəlib çıxır. Məsələn, tutaq ki, belə deyək. Məndə burada bir dənə metod var, hansı ki, bu test deyəlmə. Bu, buradan bir dənə instance götürsün. Məsələn, tutaq ki, buradan normal bir şey verək. Okey. Burada gəlin, belə daha məntiqli bir şey yazaq ki, bizə rahat olsun. Bir dənə burada shape-imiz olsun, shape. Buradakı double area. Belə bir şey eləyəcək, tutaq ki. Yəni, area-nı qaytaran bir funksiya öz içərisində içərir. Sadəcə interface-dir, bir qaydadır. İndi biz bunu izləyirik. Bir dənə, məsələn, square var bizdə. Bu implement edib shape-dən. Yəni, bu eyni şəkildə extend də aiddir. Yəni, sırf implementasiyaya aid deyil. Extend də eyni şeydir əslində, belə baxanda. Sadəcə extend miras alır. Amma bu situasiyada demək olar ki, implementin işini görür. Sadəcə burada override edəcək. Elə implementə oxşayır. Amma bunun içərisində məsələn, tutaq ki, bir dənə int a yazıramsa, bunda ücəyə burada implement eləməyim düz olmur. Çünki mən bu miras alma operationunu ötürmüş oluram. Amma indi məndə bu dəyişən yoxdur deyə, sadəcə qaydalarda ibarətdir, adi interface-dir deyə, ona görə burada mən implement edirəm. Və bu qaydanı override edirəm. Tutaq ki, bu square-nin bir dənə tərəfi lazımdır bizə, düzdür. Square 4 bucaqlıdır. Bir dənə tərəfi olur. Biz onun sahəsini hesablamaq üçün A-nın kvadratını hesablayanda onun sahəsini verir bizə. Deməli, bizə tərəf lazımdır ən azından bu klasa. Yəni,
bunun instansı yaradılanda buna bir tərəf veriləcək və sonra onu array metodu çağıranda mən buradan belə bunu heç int yazmazdım, elə double deyə olar. Return eləyəcəm. Nəyi? A vur an. Yəni bu o qaydaya uydu, amma bunu məsələn içində hesablama bu şəkildədir. Bir dənə tutaq ki, bizdə başqası var. Bir dənə də olsun circle. Circle'da nə var? Circle'da radiusdur, düzdür. Circle dediyimiz çevrə. Çevrədə də pi r kvadratdır da, düzdür. Pi olsun r kvadrat. Deməli bizə radius lazımdır. Pi-ni onsuz da bilirik. 3.14 qoya bilərik müvəqqəti yerinə. Amma radiusu bilmirik. Radius verilməlidir. Onu da çöldən alaq. İndi mən burada override eləməmişəm deyə mənə error verir. Sadəcə adını yazdım. Onu implementasiya elədi. İndi bunun içərisində return edəcəyim şey fərqli olacaq. Bunun ərazisini hesablansa elə 3.14 vurulsun. R vur R. Bu şəkildə. R yox, daha da olsa radius. Okey. İndi bu abstraction mənə nə üstünlüyü verir ümumiyyətlə? Mən də dedim burada tutaq ki, bir dənə metod var. İndi bunun da adını dəyişək. Calculate area qoyaq. Bu calculate area məndən bir dənə shape istəyir. Fərqi yoxdur bunun üçün hansı shape. Prosta bir dənə shape. Yəni, demir, mən square istəyirəm və yaxud da circle istəyirəm. Prosta shape istəyir. Bu mənə nə üstünlüyü verəcək? Mən buradan final area bərabərdir. Shape.area çağıra bilərəm də düzdür. İndi bu mənası gəlir adama ki, bu gedib bu nə iş edəcək. Amma indi bunun ardına yazanda başa düşəcəyi nə baş verir. Məsələn, burada mən indi area-ni çap edirəm. İndi bunun mənə verdiyi üstünlüyü nədir abstraction-ı? Mənim bu hissəm, buradakı hissəm, məndən istənilən shape-i götürür. Və mən əminəm ki, bu istənilən shape-in içində area var. Niyə? Çünki mən abstract klasam, mən interface-im, qayda qoymuşam ki, bütün klaslara. Sən mütləq bu area-nı öz içində işlədəcəksən. Fərqi yoxdur mənim üçün necə işlədəcəksən, amma işlədəcəksən. Ona görə də mən əminəm ki, bu area hamısının içində olacaq. Bu mənə nə üstünlüyü verəcək? Məsələn, mən bir dəfə square yaradıram. Buna mən tərəf olaraq verirəm 5. İndi calculate area-nın içərisində mən bu s-i verə bilərəm də, düzdür. Niyə verə bilirəm? Çünki əslində, bu square-nin özü də bir shape-dir. İmplementasiya edib axı o da oradan. Bu özü də bir shape-dir. Deməli, mən bunu bura set edə bilərəm. Mən bu square-ni bura set edəndə, elə bilin ki, belə bir şey olur. Bayaq biz yazmışdıq, bayaq göstərdim. Shape bərabərdir, square. Elə bir şey olur. Əslində, shape instance olur. Yəni, instance olaraq shape-dir. Type-ı shape-dir. Amma özünü square kimi aparır. Polimorfizm edir. Və onun içərisindəki bu abstract class həmin klasın içində necə implementasiya olunubsa bu area-da həmin onun shape çağıracaq. Məsələn, burada mən s verdim, ok. Gözləyirəm ki, bu area olaraq indi onun ərazisini çağıracaq. Sonra da mən gedirəm bir dənə final circle yaradıram. Buna da bir dənə radius verirəm. Məsələn, 5.67 məsələn. Düz yazmadım burada. İndi calculate area-nin içərisə mən bu circle da verə bilərəm də. Niyə? Circle da çünki bir dənə shape-dir və bu da öz içərisində area metodunu override edir. Deməsən, mən bunu işlətsəm, birinci area getdi, 5-in kvadratını hesabladı mənə qaytardı. İkincisi isə PR kvadratını hesabladı. Yəni 5-5-in 25, oradan da 3.14-də vurdu. Yəqin ki, aşağı yuxarı elə bir şey alınır, çox tutmayın ki. Bura qədər aydındır hamıya. Yəni, bunun bizə verdiyi üstünlüyü olur ki, abstraction-ın verdiyi bizə üstünlüyü. Yəni, abstraction əslində budur. Open abstraction əslində budur. Mən bir abstract class və yaxud da interface yazıram və mənim üçün fərqi yoxdur ki, onu kim necə implementasiya edib, hansı class necə implementasiya edib. Mən sadəcə onu çağırıb işlədirəm. Bunun implementasiyası bura mənimsədiləcək tipdən asılıdır. Square isə square-in işini görəcək, circle isə circle-in işini görəcək. Amma istənilən halda bu area həmin onun içərisində olacaq. Çünki mən abstract class-am və mən qayda qoymuşam. Aydındır bura qədər amma.
Ben bir soru vermek isterdim. Çok çok kebeledikten bir sorunun cevabı tekmeliyiz. Fərdə tükməliyəcək. Biz bu qoyulmuş bu tələb var da, məsələn, bu calculate error hesab alması. Bunu deyiz, abstract class olmadan da, interface olmadan da, yəqin ki, keçdiyimiz o primitiv yollarla ilk klassda keçdiyimiz şeylərində eləmək olar. Mən belə başa düşürəm ki, bunların bu abstractın keçirmək, öyrənmək məqsədi, bu interfeysin öyrənmək məqsədi sanki belə bir qaydaları yaradırsan və qaydalara uymaq zəruriyyətində olursan. Aha. Daha çox da komandada işlədiyin zaman bir məsələn timit tərəfindən tutaq ki, nəsələn qoyulur və biz developerlər ona uymaq məcburiyyətində, yəni zəruriyyətində. Aha, elə bir şey. Düzmü başa düşürəm, yoxsa? Elə bir şeydir, düzdür. Və sən indi yaxşı bir sual verdin. Məsələn, sən desən bizim bu primitiv yollarla bunu həll edə bilərik. Məsələn, bu aşağıdakı məsələni primitiv yolla necə həll edə bilərik, onu göstərim sənə. Mən burada void tutaq ki, bunu indi komentə alıram ki, bu eyni adı bizə şey olmasın. Calculate area edirəm. Tutaq ki, heç mən class bilmirəm də nədir. Mən bura bu funksiyaya gərək, məsələn, mən class falan da bilmirəmsə, abstraction da bilmirəmsə, mən bura gərək verərdim ki, ən sadədən başlasaq, gərək ən azından 2 dənə funksiya yazardım, düzdür. Calculate circle area. İkincisi də ki, screen areası üçün. Və bu belə ucu belə gedəcəkdir də, belə uzana-uzana gedəcəkdir. Yəni, mən hər dəfə bir shape əlavə eləyəndə, gərək bir dənə də funksiya yazardım əlavə onun üçün. Və hər funksiyanın içində yenə funksiyanlığı təzdən set eləməliydim, təzdən handle eləməliydim. Birinci bizim üstünlüyümüz onda oldu ki, bu qədər funksiyadan qaçmış oldu. İkinci üstünlüyümüz odur ki, məsələn, mən bir funksiyayla taxt bunu yazıram. Mən bir funksiyayla yazsam bunu necə yaza bilərəm? Yəni, belə bir başa düşürəm ki, belə bir şey edə bilərik ki, ya mən burdan gərək iki rəngi qiymət alardım, double A bir də double radius. İki dənə şey alardım və bir-bir yoxlayardım ki, bunu biraz belə çəkim ki, rahat olsun görmək. Yəni, A null deyilsə, deməkdir ki, mən square-in hesablamasını aparam bunun içərisində. Məsələn, digər halda R null deyilsə, deməli ki, circle-in hesablamasını aparam. Yəni, hər dəfə mən təzə shape əlavə edəndə, yenə də bura L-sifləri düzməliyəm hər təzə şey üçün. Amma ondansa, biz abstraction keçəndə sən də onu düz vurğuladın ki, bir qayda qoyuruq və bundan sonra təzə bir shape gələndə bu siyahıya. Məsələn, baxın, indi məndə tutaq ki, release 1-də, version 1-də, application version 1-də tutaq ki, biz belə idi, bizdə vəziyyət belə idi. Bir dənə shape klasımız var idi, onun içində bir dənə ona tabel, bir dənə square var idi, bir dənə circle var idi. İndi dedilər release 2-də. Sən bir dənə də əlavə eləməlisən, olsun rectangle. Heç nə, sən eləyəcəyin bir dənə olacaq. Gəlib burada qırağda rectangle klası yazacaqsan. Bunun içində nələr baş verəcək? İndi o səndən asılıdır. Burada biz width və double alacaq. Rectangle-ın iki tərəfi olur, düzbucaqlı. Və bunun içərisində area-nı implementasiya edəcək. Yəni, area-mızda nə olacaq? Width vurulsun height-a. Və salam. Bundan başqa heç nə lazım deyil. Sabahları kimsə bu funksiyanı işlətmək istəyirsə, gedib o rectangle-ın instansını yaradacaq. İstədiyi qiymətləri verəcək. Və salam. Calculate area-nın içində də asanlıqla onu set edəcək. Yəni, calculate area-nın içərisində, logic-in içərisində heç nə dəyişməyə ehtiyac olmayacaq. Yenə də bizim bu təzə halımız üçün də yenə də işlədi. Səhv etməmişik olan bu solidin prinsiplərindən biri də solidin prinsipidir. Əslində orada dependency inversion elə abstraction-dır demək olar ki. Yox, ikinci prinsip də var indi bir dənə. Open closed-dur, mən bilən sən. Orada deyəsən elə deyil. Modifikasiya olunmadan yəni kodu tam dəyişmirsən, amma əlavələr də edə bilirsən. Amma kodu modifikasiya edə bilirsən. Aşağı yuxarı ona da yaxındır, amma open close da biraz başqa bir şey də deyir də. Yəni, sən bunun içərisində təzə bir funksiya da əlavə edə bilərsən. Məsələn, bunun içərisində gəlib bir dənə funksiya əlavə edə bilərsən sonradan. Release 3-də tutaq ki, sənə deyirlər ki, square klasının içərisində bir dənə bir şey olmalıdır. Məsələn, o da tutaq ki, digər klaslarda yoxdur, amma bir dənə square-in içində burada bir dənə perimetr hesab olması olmalıdır. Tutaq ki, də, məsələn. Onda
Məsələn, sən deyəndir ki, open close prinsipi bu məsələdə üzrəyib gəlib ortaya çıxır ki, sənin klasında əvvəldən olan şeylər dəyişməməlidir, amma təzə bir şey əlavə oluna və yaxud da silinə bilər, belə deyək. Amma olan şeyin edilənməsi olmamalıdır. Başlayışsın. Okay. Abstraction, yəni əsas məsələsi budur. Yəni, biz bunu çox işlədəcəyik. Yəni, bayaq da göstərdim real projektdə. Mən özümü çox işlədirəm. Ona görə də yəni, bunu başa düşmək vacibdir. Buradan sual var. Belə aydındır, mən sadəcə biraz belə deyək ki, kimi, daha doğrusu bir qüvvət kimi deyim. Bayaqları bir dənə funksiya yazdınız, hansı ki, onun üçün defləri yazdınız. Səhv etmirəm, çox prosedur based paradigmasa gedir. Bu, bizdə sub-op gedir. Ob-ob gedir, aysa. Buna görə də, bəli, fərdə də belə deyək ki, tövsiyə edə bilərik ki, bloqun prinsiplərini əlavə olaraq öyrənsin, o daha da yardımcı olacaq. Yəni, eyni şeyi həm funksiyalarla da görmək mümkündür, həm də belə. Amma biz prinsipal olaraq bu OOP üzərindən keçdiyimiz üçün məcburən köhnə funksiya qaydalarına cəhd etməyə yox, yəni bu şəkildə öyrənməyə məcburiyyətindəyik. Ona görə də OOP-u öyrənməliyik də. Ay, sağ ol, düz. Okey. İndi bizdə burada statiklə bağlı bir məsələ qalırıb. Əgər indiyə qədər ki, mövzular tutmuşsa, statik əslində onunsa çətin məsələ deyil. Sadəcə statikdə bir-iki qayda var ki, onu tutmaq lazımdır və salam. Amma ona keçməmişdən əvvəl bu operator overloading-i bir dənə tez bazar izah eləmək istəyirəm. Çünki əslində çox vacib mövzu deyil, sadəcə göstərmək istəyirəm ki, beynimizdə bir belə bir şey də var deyə bir məlumat olsun beynimizdə. Məsələn, mən hal-hazırda adi int dəyişənin üzərində, məsələn, int A5 var. B-də 10 var. Tutaq ki, belə bir nüansımız var. Bu, dartın özünün üzərində gəlib ki, A üstə gəl, B eləyə bilirəm də, mən belə bir şey eləyə bilirəm. Amma məsələn, mənim, tutaq ki, 2 dənə square obyektim var. Yəni, bunları silək, bunlar bizim beynimizi qarışdırmasın. 2 dənə square obyektim var. Yəni də, bu S1 olsun, tutaq ki, bu da S2 olsun. Onun da radiusu 10-dur. Mən istəyirəm ki, S1 üstə gəl, S2 eləyə bilim. Hansı ki, bu mənə imkan vermir onu eləməyə. Baxın, burada error verir. Deyir ki, square klasının içərisində belə bir şey yoxdur. Biz eləyə bilmərik bunu. Mən istəyirəm ki, bu S1 üstə gəl, S2 prosesi işləsin. Yəni, belə bir şey mümkün olsun. Və bu baş verəndə mənə qaytarsın bu radiusun ikisinin cəmini. Məsələn, 5 dənə 10 cəmini qaytarsın. Məsəl üçün deyirəm, yəni başqa şey də ola bilər. 5 dənə 10 cəmini mənə qaytarsın. Bunu necə eləyə bilərik? Bunun üçün bizdə operator overloading var. Klasların içərisində bizdə bu operatorların işləməsi default olaraq mümkün deyil. Bərabərdən başqa, yəni bir dənə bərabər də operator var. Ondakı yəni məqsədi sadəcə 2 dənə şeyin eyni referansa bərabər olub olmamasını yoxlamaq üçündür. Yəni, bunu məsələn çap eləsən false qaytar. Niyə? Çünki bu tamam başqa obyektə gedib işarə edir, square 5-ə. S1 gedir square 5-ə işarə edir. S2 də gedir square 10-a işarə edir. Başqa bir dənə boxa işarə edir. Yəni, bunlar ayrı-ayrı boxlardırlar, ona görə də bu false verildi. Eyni yerə işarə eləmirlər, eyni referans deyirlər. Amma məsələn, mən burada belə bir şey eləsəm, bu halda mənə bu true qaytaracaq. Çünki bu S2 də əslində elə S1-in işarə elədiyi square 5-ə işarə edir. Yəni, əslində ortada bir dənə obyekt var, 2 dənə referans var, S1-nə S2 var. Və hər ikisindən də mən istifadə edib eyni prosesi eləyə bilərəm, ikisinin də bir-birinə təsiri olacaq. Çünki eyni yerə işarə edirlər. Bir dənə bu bərabər operatoru default olaraq implementasiya olunur. Digərlərini eləmək üçün mütləqdir ki, mən gedib operator overloading dediyim. Onu da necə eləyirik? Bunun strukturu var konkret. Gedirəm square klasının içərisinə. Birinci, mən operatorun overloading eləmək üçün strukturunu yazıram. Funksiyadır bu bir. Bu klas geriyə, məsələn, qaytarır square obyektini. Yəni, bu klasdan təzə bir instance qaytarır. Mən istəyirəm belə bir şey olsun. Sonra yazıram operator. Yəni, bu mütləqdir. Operator yazıram, plus qoyuram. Niyə plus qoydum? Yəni, plus operatorunu mən override eləmək istəyirəm. Bu bəzəli mötərzənin, daha doğrusu bu parantezin içərisində, mötərzənin içərisində, mən yazıram, baxın, bu plusdan sonraki gələn referansın tipini. O da square-dir də, o da square-dir. Mən square-nin square-ə əd eləmək istəyirəm. Ona görə də bura gələk yazım ki, bir dənə burada square other və yaxud da bura deyirək second. Yəni, ikinci hissədir bu da. Bunu çağıran birinci hissə olacaq. Plusdan sonra gələn hissədə bu hissə gəlib oturacaq. Bundan sonra mən bunun içərisində öz prosesimi edirəm. Mən deyirəm, return eləsin bir dənə square. Hansı ki, bu square-nin radiusu mənim bu funksiyamı çağıran A-nan second-ın
A'sının cəminə bərabər olsun. Yəni bunu kim çağıracaqsa, kim çağırır bunu? Bu S1 çağırır. S1-in A'sı ilə, yəni radiusu ilə, daha doğrusu radius deyil burada, square-dir, yəni tərəfdir, tərəfi ilə ikinci tərəfin, yəni bu plusdan sonra gələn hissənin, second square-nin A'sının cəmini bərabər edib mənə bir square qaytarsın. İndi, məsələn, bu plus operatoru görürsünüz, indi şey getdi, erroru getdi. Onu da burada run edirəm, mənə belə bir şey qaytardı. Instance of square. Bunu nəyə görə qaytardı? Və yaxşı gəlib düşdü bura. Default olaraq mən bundan danışmışdım ki, bizim ana klasımız var, object class. Onun içərisində müxtəlif bizə funksiyalar gəlir. İndi hamısı haqqında danışmayacağım. Onun da hamısı haqqında hələ ki məlumatımız olmasının çox bir əhəmiyyəti yoxdur. Burada sadəcə bir dəqiqə. Necə? ToString yazmalıyıq. Bəli, bəli. ToString indi yazmalıyıq. Biz əgər ToString yazmırsa, ToString bizə default olaraq bir square obyektini biz çap ediriksə, məsələn, acizə S1-in özünü çap edeyim. S1 bir square obyektidir. Bu mənə, bu da mənə bir instance of square deyə bir şey qaytarır. Yəni deyir ki, bu square-nin obyektidir və səlam, bundan başqa heçsən qaytarmır. Amma mən istəyirəmsə ki, o mənə daha belə detallı məlumat qaytarsın, onda gəlib gələk həmin klasının içərisində ToString-i override edeyim. ToString deyilən bir şey var, onu override edirəm. Bu override hardan gəlir? Object klasından. Əslində biz indi burada üzdə görməsək də bizdə arxa planda object klası var. Həmin object klasından inheritance gedir. İstənilən klasda, istənilən klasın içərisində. Bu square olsun, shape olsun və s. hamısının içərisində. Və mən onu override edib onun içini dəyişdirirəm. Deyirəm ki, bu geriyə qaytarsın ki, belə bir string qaytarsın geriyə. Square, burada da A-nın qiyməti. Hətta mən bunu belə də edə bilərəm, fatality çıxara bilərəm, daha rahat olsun deyə. İndi bu mənə, baxın, necə yazmışdımsa elə qaytardım. Buradakı şey kimi. İndi görə bu bizə düz qaytarıb, yoxsa yox. Burada 5 idi, burada da 10 idi. Mən plus çağırdım, getdi S1 ilə çağırdım da plusu. Birinci tərəf hansıdırsa sol tərəf, onunla çağırır operatoru. S1 üstə gəl dedim, yəni S1-in içərisindən mən plusu çağırdım. Bu birinci tərəf, yəni bunu çağıran tərəf, yəni bu this bizim S1-dir. Second-dakı S2-dir. S1-in A-sının üstünə, S1-in A-sının üstünə, yəni S1-in A-sı 5-in üstünə, second-ın A-sının gəldi. Yəni onu gəldi və bizə onu qaytardı bir obyekt kimi. Bu da bizim operator overloading-dir. Burada yəni bir sıra... Biraz siyahı var, hansı ki, hansı operatorları siz override edə bilərsiniz, yoxsa yox, o şeylər var, o məsələlər var. O da kəzbər bilmək ehtiyac yoxdur, o Dart-ın saytında səhv eləmirəmsə, bir dəqiqə. Okay, ona vaxt getməsin, mən tapatıram sizə. Orada bir siyahı var ki, sən hansı operatorları override edə bilərsən, orada da overload edə bilərsən. Mən yəqin ki, səhv yerə girmişəm ona görə. Nəysə, onu tapataram. Yəni, orada bir siyahı var, biz istənilən operatoru belə override edə bilməliyik, həmisində alınmır. Bəzi siyahı var, ancaq onları edə bilirik. Məsələn, plusdu, çıxdı, öldü, vurdu və s. Məsələn, mən vur demişəm indi burada. Fikir verin, burada belə bir şey oldu. Çünki plusu mən yığışdırdım. İndi mən vurla eləyirəm bu proses. Vurla eləyəndə burada bir dənə gəlir. Burada düz deyib, bu sadəcə məntiqi tərəfidir bunun. İstəsə dəyişməyə də bilərik. Düzdür, vur kimi qalsın, amma mən arxa planda toplama edirəm. Amma indi məsələn, biraz uyğunluq olsun deyib, onu vurmaya çevirirəm. Bu dəfə də vuracaq. 50 qaytardı. 5-dən onu bir-birinə vurdu. Yəni, belə şeylər edə bilərik. Bu arada, yəni, burada yazılandan bunun içindəkinin eyni logik olması məcburiyyəti yoxdur təbii ki. Sadəcə, məsəl üçün belə yazmışam mən. Burada anlaşılmayan bir şey var. Okay. Yəni, bu məncə asan məsələdir. Burada çətin məsələ yoxdur. Və bunu... Bəli, kimsə sual verdi? Ha, bir dənə soruşum. Bu şey var, 16-cı sətir var. Bir dəqiqə. Aha. Buradakı, məsələn, burada da vurab yazmışam, içində də vurab yazmışam da vurulsun deyə, 16-17, ikisi də vurulsundur. Yes, aha. Bunun hansı əsasdır? Sən deyirsən, bunun içində hansısa mənası yoxdur, hansı əsasdır onlar?
Neyinmə etdiyimiz əsasında. Baxın, sən overloadun buradır, budur. Bu içərdə vur, bu içərdə yazdığım vurma üçün başqa şeydir. Bu, bax bu A'nındır. A hansı tipdə double-dır. Double-u double-a vurmuşsan. Adi riyazi operatordur bu. Bu amma klasın operatorudur. Yəni bu onunla bu eyni şey deyil. Ha, bildim, bildim. Okay. Başqa sual var kimdəsə? Okay. İndi keçək bir də biz statik filtrlərdən biraz danışaq. Sonra da azmaz flutter keçirməyə çalışacağam. Statik filtrlərdən biraz sürətlə danışım. Statik filtrlərin adi filtrlərdən ümumiyyətlə fərqi nədir? Ümumiyyətlə statik nədir? Nə üstünlüyü verir bizə? Birincisi onu deyim ki, statik filtrlər inheritance vaxtı keçmir digər klasa. Məsələn, indiyə qədər biz nə edirdik? Bir dənə abstract klas yaratmışdıq və yaxud da adi klas yaratmışdıq. Onun içərisində müəyyən dəyişənlər yazmışdıq. Məsələn, age, name, surname. Extend edəndə digər klasa keçirdi. Amma statik filtrlər digər klasa keçmir. Birinci bu qayda, bu məsələni yadda saxlayın. Məsələn, tutaq ki, bizdə person klası var. Və person deməyək. Məsələn, burada biraz daha maraqlı bir şey yazaq. Tutaq ki, bir dənə game-dir. Game klasımızdır. Burada bir dənə oyun gedir içəridə. Bu game müəyyən bir point toplama məntiqi var içəridə. Okay. Mən indi tutaq ki, static field-i bilmirəm. Və statiklər haqqında məlumatım yoxdur. Burada adi bir dənə field yaradıram. Int point bərabərdir 0 edirəm. Okay. Və bunun içərisində tutaq ki, void increment point deyirəm. Tutaq ki, nəsə bir oyun gedir. Oyunu udandan sonra increment olur bu point. Tutaq ki, point 10-10 artır. Belə sadə bir şeydir. Oy, bir türlü yaza bilmədim. Okey, belə bir şeydir. İndi məsələn, mən gəlib bunu necə işlədəcəm? Bunu burada sadəcə instance-ə yazacağım. Final game 1 deyək buna. Bu game 1-ə increment deyirəm. Məsələn, 3 dəfə increment çağıracağım. Okey. Burada da print edəcəm axırdakı görək bu game-in game 1-in pointi neçə oldu. Hal-hazırda 30-dur, çünki normalində, yəni mən increment çağırmışam və bunun içərisində pointi 10-10 artırmışam. Və axırda da point olub 30. İndi bir dənə də məsələn tutaq ki instance yaradıram. Bu game 2-dir. Burada tutaq ki 4 dəfə artırıram bu game 2-nin incrementini. Bu game 2-nin olacaq. Burada tutaq ki 4 dəfə edirəm. Ondan sonra çap edirəm game, yenə game 1-in pointini çap edirəm və print edirəm game 2-nin pointini. İçinə çap edirəm. Bizdə başda game 1-in pointi 30 idi. Elə-elə də qaldı. Axırda da yerində 30 qaldı. Game 2-dəki özü üçün ayrıca bir dənə klas yaradanda 0-dan point yaratmışdı. Və orada point 10-10 artırdım, 4 dəfə artırmışam deyə point 2-də 40 oldu. Buraya qədər hər şey normal, indiyə qədər öyrəndiyimiz proseslər. İndi bizdə bir məsələ var ki, tutaq ki, mən istəyirəm ki, bu game içərisində olan point oyunun içərisində məsələn, tutaq ki, game-im qlobal olsun. Yəni, belə deyə, o dazı game-im yox, point-im qlobal olsun. Yəni, o point silinməsin, sıfırlanmasın. Təzə game başlasa, o point yenə də qaldığı yerdən davam eləsin. Məsələn, 30 xal yığmışdımsa, 30-un üzərinə gəlsin. Tutaq ki, belə bir nüans var. Ondan mən static field-i bilmirəmsə, gələk mən belə bir şey edeyim ki, okay, game 1 qutarandan sonra, gəlin burada game 2-ni yaradandan sonra, burada game 2-nin pointinə game 1-in pointini set edeyim ən azından ki, sonradan game 2-nin pointi başlanğıc olaraq 30 olsun və o 30-dan davam eləsin, artırsın, 40 eləsin, 50 eləsin, bu şəkildə getsin. Yəni, hal-hazırda mən maksimum bunu edə bilərəm. Düzdür. Məsələn, indi mən bunu işlətsəm. Oy. Mən clear yazmanın dərdini. Bu, baxın, axırıncı çap elədi game 2-nin pointi. Həqiqətən də 70 oldu, düzdür. Yəni, 30-dan sonra davam elədi. Amma bu, yəni, hər dəfə belə eləmək yaxşı deyil. Mən, məsələn, game 1-in pointini ötürüm oradan oraya. Hər oyundan sonra gərək ötürüm onu. Bunu eləməkdənsə, bizdə statik filtrlər var. Mən, məsələn, mən bunu statik eləsəm. Bu söhbət həll olur. Necə həll olur? Bunları silirəm. Və bunlar nəyə görə çağırılmır? İndi izah edəcəm sizə.
var, silirəm. Və hal-hazırda nə baş verir? Bu bizim static int point cəmi bir dəfə yaradılır. Game klasından olan istənilən obyekt üçün cəmi bir dənə point adlı bir dənə dəyişənimiz var. Hamısı üçün eynidir o point. Global bir dənə dəyişən, bütün klasının obyektləri üçün eynidir. Və o point istəyir game bir obyekti olsun, game bir referansın obyekti olsun, istəyir ikinci olsun, istəyir bir 10-cu olsun, dəxli yoxdur. Onun üstünə gedəcək. İndi burada məsələn mən istəyirəm ki, axırda baxım görüm ki, həqiqətən də bu point neçə olub. Bunu necə çağırıb işlədə bilərəm? Statik dəyişənlər digərlərindən fərqlidir. Məsələn mən onu instance-dan çağıra bilmirəm. Game 1 nöqtə, baxın çağıra bilmirəm. Statik dəyişənləri biz klasın adı ilə çağırmalıyıq. Çünki o obyektə xas deyil, o klasa xasdır. Klasın bütün klas daxilində bütün obyektlər üçün. Deməli bu klasa xas dəyişən, klas dəyişənlər arasında statik dəyişənlər. Onda mən game.point deyib çağıra bilərəm ancaq. Görürsünüz, klas adı ilə çağırdım. Yəni, statik dəyişənləri ancaq belə çağıra bilərəm. İndi məsələn, mən bunu run edirəm. Həqiqətən də 70 oldu. Burada bir dənə də məsələn, obyekt yaratsam. Game 3. Bu da məsələn, 2 dəfə increment edəsin. Bu da ki, rəqəmlər sıxın ki, bizi çaşdırmasın. İndi neçə olmalıdır? İndi 90 olmalıdır. Həqiqətən 90 oldu. Yəni statik dəyişənlərin adi dəyişənlərdən, adi filtrlərdən fərqi ondadır ki, statik dəyişənlərdə yazdığımız, yəni statik dəyişənlər qlobal dəyişənlərdir. Bu dəyişənlər bütün instanslar üçün eynidir. Hər şey bunun üzərinə yazılır. Bura qədər aydındır nə demək istədiyim? Statik dəyişən adi dəyişəndən fərqi aydındır. Kimsə sualı var bununla bağlı? Aydın olmalı, aydında bir dərdə bir dərdə sual verin. Deməli, bir dərdə meyinə yerdərdə olmasa, meyin dağıtlar. Orada game-dirin pointin görmək istəyir, görə bilirik, yoxsa yox? Yox, bu point artıq hamıya xasdır. Bu point həm game-birin pointidir, həm game-2-nin, həm game-3-ün, fərq yoxdur. Misal üçün, yuxarıda game 2 başlamamın yuxarıda game.point görsək 30 göstərəcək sən game1.point deyə bilmirsən çünki o statik dəyişəndir sən onu dəyişən necə yəni game.point burada onu demək istəyirsən düz başa düşdüm səsim gəlmir. Çata yazdım deyəsən. Məndə internet problemi var, yəqin ki. Ona görə oldu. Deməli deyirdim ki, orada game 1-in altında game 2 başlamamış. Burada. Aha. Ha, bax bu, bunu soruşurdum edə. Bu, sən ora qədər nə proses eləmişsənsə onu göstərəcək. Neçə dəfə increment eləmişsən? 3 dəfə. Yəni 30 olmalıdır da. Bu proje açıdan da. Ama 2'de yani göstermeyecek proje. 2'in gösterebilmeyecek. 30. Ha, 2'in gösteremeyecek. Çünkü sen 2'den sonra ne kadar kazandığını bilmek istiyorsan, böyle diyeyim, onu yoklamak istiyorsan. Sana mı alalım? Yani ki, belki ihtiyaç olur her asın ayrı ayrı bilmek. Düz o için ayrıca yazmak olur, o başa düşer. Her asın ayrı ayrı istiyorsan, sonuçta indiye kadar elediğimiz formada her asın ayrı ayrı yazmak istiyorsan. Statik yazmayacaksan, her asın ayrı ayrı zaten. Sadəcə statikin mən məqsədiniz başlamaq istəyirəm ki, statik qlobal dəyişəndir. Yəni, klasın qlobal dəyişəndir, belə deyək. Statik, yəni sən əgər ayrı-ayrı görmək istəyirsənsə, yəni sən game 1-in pointi nə qədərdir, game 2-in pointi nə qədərdir, game 3-in pointi, onu bayaq göstərdim. Yəni, adi bir dənə bunu statik eləmirsən, qutardı getdi. Yəni, bir dənə bu belə. Yəni, hər game-ə uyğun təzə field yaradılır. Amma statikdə elə deyil. Statik cəmi bir dəfə yaradılır RAM-da. Sualıva düz cavab verə bildim, yoxsa nəsə yenə başqa sözün nə var idi? Yox, o elə bunu soruşurdu ki, yəni statiklə hər kəsin özünkünü almaq olur, düz o birisini başa düşürəm, yəni prinsipi başa düşürəm nədirsə. Çox sorulur. Buyur. İndi statikin qayda qanunları var bəzi, yəni, məsələn bu nədir?
nə kimi qayda qanunlardır. Əslində statik dəyişənin yox, statik funksiyaya keçəndə nə onu göstərəcəm. Bizim statik dəyişəndən başqa statik funksiyamız da var. Statik funksiyalar adi funksiyalardan, adi metodlardan fərqlənir. Nə fərqlənir? Yəni eyni necə ki bizim dəyişən klasa məxsusdur, statik funksiyalar da klasa məxsusdur. Yəni bunlar bir növ belə deyək, bir utility funksiyalardır. Utility deyən dediyim nədir? Yəni bu funksiya hər hansı bir instance-ın deyil, octavoid-dir, ümumidir. Yəni prosta ümumi çağırıb işlədə bilərsən istədiyin yerdə. Bunu da yazmaq üçün yenə çox asandır. Sadəcə burada indiyə qədər funksiyanı bu şəkildə yazmırdıq. Bir dənə bunun qabağına static qoyacaq. Static. Sonra məsələn nə eləmək istəyirəm? Tutaq ki end game deyək. Məsələn dağıtıram. Məsələn bunu burada eləməyimiz düzdür, amma yenə də yazmırıq. Bir də burada return type-ı veririk. Və salam. Bundan sonra artıq bu statik funksiya olur. Mən bunu çağırmaq üçün, məsələn, gəlirəm, tutaq ki, game-üşlə çağırmaq istəyirəm. Baxın, çağıra bilmirəm. Çünki niyə? Dedik, axı, statikləri biz instance-dan çağıra bilmirik. Yenə də neyini çağırmalıyam? Yenə də bu şəkildə. Game.endgame çağırıram. Ancaq bu şəkildə çağıra bilərəm. Bunlar da elə bilin ki, statik dəyişənlər kimi, bunlar da statik funksiyalardır. İndi məsələn belə mənası gəlir adam ki, bu nə işə yarayır? Amma məsələn mən bir dənə sizə nümunə göstərim belə beyninizdə hopması üçün. Mən real nümunədə nəyə görə göstərirəm? Yadıma düşdükcə bəzi şeylər ki, harda işlətmişəm, onu göstərmək istəyirəm ki, yəni məqsədsiz bir şey deyil də ona görə. Məsələn məndə burada bir dənə routing edən bir şey var, met funksiya var. Baxın bir dənə klassdır. İndi bundan danışacağam nədir? Bir dənə klassdır. Bunun içərisində statik bir funksiya var. Yəni bu klasın sadəcə işi gücü bir dənə o statik funksiyadır. O statik funksiyada nə edir? Məsələn bir səhifədən başqa səhifəyə keçəndə o səhifənin adına baxıb yönləndirir. Yəni belə deyək, navigation-dır. Flutter olan navigation-dır. Elədir sadəcə budur bu səhifənin buranı. Baxın fikir verin, bu sadəcə statik funksiyadır. Bunu çağıranda necə çağıracağam? AppRouter.onGenerateRoute deyib çağıracağam. Hətta göstərim ki, həqiqətən də elə çağırmışam. Baxın, AppRouter.onGenerateRoute. Niyə belə çağırmışam? Yadınızda da biz anonim funksiyalar keçmişdik, function as a first class keçmişdik ki, hansı ki, əgər bizim mənimsədəcəyimiz yer bu klasın özü tipdədirsə, biz onu dəyişən kimi istifadə edib mənimsədə bilərik. Yəni bu özü başa düşür ki, yəni həmin funksiya orada istənilən funksiya, bizdən istənilən funksiyaya uyğundur və onu dəyişən kimi set eləmişik. Yəni sadəcə statik funksiyaları bu kimi münasibətdə istifadə etmək olar. Utilitylərdə, yəni buna əsasən bunu məsələn siz görə bilərsiniz design patternslərdə, məsələn factor design patternində və s. belə şeylərdə görə bilərsiniz. Statik funksiyalar belə. Amma statik funksiyaların müəyyən qayda qanunu var, hələ onu qurtarmamışıq. Nə kimi qayda qanunu var? Məsələn, tutaq ki, mənim bunun içərisində bir dənə instance fieldim varsa, statik yox, instance fieldim, yəni class dəyişənim varsa, məsələn, onun adını qoyaq int a bərabərdir 10. Mən int a bərabərdir 10-u bunun içərisində çağırıb rahatlıqla işlədə bilirəm. Hətta bunun içərisində statiki də çağıra bilərəm. Yəni mən statik olmayan funksiyanın içərisində, statik olmayan, cümləyə diqqət edin, statik olmayan funksiyanın içərisində statik olan dəyişəni də çağıra bilərəm. Statik olmayan dəyişəni də çağıra bilərəm. Və yaxud da statik olan funksiyanı da çağıra bilərəm, statik olmayan funksiyanı da çağıra bilərəm. Yəni adi statik olmayan funksiyanın içərisində istənilən şeyi çağıra bilərəm. Yəni limit yoxdur. Amma mənim statik ona simal deyilim. Statik dəyişənim, statik funksiyam varsa, bunun içərisində ancaq statik şeylər çağıra bilərəm. Məsələn, A-nı çağırıb plus-plus edə bilməyəcəm. Niyə? Çünki bu statik funksiya class funksiyasıdır. Bunun instance-dan xəbəri yoxdur. Həmin instance-ın içində o A dəyişəndən xəbəri yoxdur. Bu ancaq instance-da yaradılan bir şeydir. Bu statiklə eyni vaxtda yaradılmıyorlar. Ona görə də bunun ondan bu funksiyanın ondan xəbəri yoxdur. Və ondan xəbəri də yoxdur deyə onun üstündə heç bir operation edə bilmir. Eyni şəkildə mən heç bunu da çağıra bilmərəm, increment point. Niyə? Bu da instance metodda bizdə bu da klasın obyekti yaradılan vaxt yaradılır. Məsələn, bunun içərisində mən bunu çağıra bilmərəm. Baxın, görürsə, error verir. Instance members can't be accessed from the static method. Hətta bizə izahla da yazıb ki, olmur. Deyir ki, ya statiki yığışdır, statiki də yığışdırmasan, uzaqbaşı bunu yığışdıracaqsan. Yəni, variantım budur. Yəni bir dənə qayda əsas onu yada salmaq lazım ki, statik funksiyanın içərisində statik olmayan şeyləri çağıra bilməyəcək. Yəni, bu qaydanı sadəcə yada salmaq lazımdır. Aydındır bu. Okay. İndi biz bir dənə şey göstərəm, ücret keçin biraz Flutter-dan danışım sizə. Bura qədər hər şey aydındırsa, sual yoxdursa.
Biz bir dənə private constructor'dan danışmamışıq. Private constructor ümumiyyətlə DART'da necə yazılır? Ümumiyyətlə nə işə yaraya bilər private constructor? Məsələn mənim person adı klasım var. Və bu person obyektini mən çöldən yarada bilirəm də, okey. Mənim prosesə bəzən lazımdır ki, bunun klasının, bu klasının obyektini çöldən yarada bilməsinlər birbaşa. Bunu ancaq dolayısıyla olanla yarada bilsinlər. Yəni mən buna limit qoymaq istəyirəm ki, bu klasının obyekti yaradılmasın. Yaradılsa da başqa cür yaradılsın. Mən birinci variant bunu belə eləyə bilərəm. Abstract class eləyə bilərəm. Okey, belə eləyə bilərəm. Amma bu halda mən heç bunun obyektini yarada bilməyəcəm. Amma mən elə də limit qoymaq istəmirəm. Mənə lazımdır ki, sadəcə birbaşa bunun konstruktoru ilə yaradılması. Məsələn, məndə bu belə bir konstruktor var. Bu konstruktor vasitəsilə gəlib bu çöldən, indi buranı silək. Final P bərabərdir person deyə. Bu şəkildə görsün rahatlıqla yarada bilirəm. Mənə lazım ki, buna limit qoyum. Belə yaradılmaz. Onun limitini necə qoyacaq? Dartda private constructor belə yazılır. Nöqtə qoyuruq, altdan xətt yazırıq və konstruktorun işarəsi belə yazırıq. Və yaxud da bu da bomba adisi də ola bilər. Adi konstruktorda sadəcə bu hissəsi fərqlənir. Nöqtə, altdan xətt. Normalda belədir, private-da belədir. Elə bilin ki, name it constructor oxşayır bu. Biz name it constructor yazanda bura bir dənə ad verildi də, bir dənə name verildi. Amma heç bir name vermir isə, biz demişdik, yaxı, belə altdan xətt bizdə private-dır. Bu altdan xətt verir, olur private. Və artıq məndə burada bu error verir ki, bu person'ın default konstruktoru yoxdur. Sən bunun obyektini yaratmaq istəyirsənsə, baxın, hətta bizə bir dənə şey verib, bir dənə tüyo verib ki, sən named konstruktordan istifadə edə bilərsən. Ona görə də mən gələk burada bir dənə named konstruktor yaradım. Yəni, nəsə bir dolayı vasitə yaratmalıyım burada. Person nöqtə initial deyək, məsələn, ta ki, adı initialdır. Belə eləsəm, məsələn, bu da bizə bir obyekt qaytarır, çünki bu bir konstruktordur, özü bunu handle edir. Biz demişdik, yaxud konstruktorlar heç bir return yoxdur, return eləmirlər, amma özləri instance qaytarırlar. Mən burada initial çağırsam, okey, hər şey okeydir. Yəni, mən limit qoydum ki, bu şəkildə yox, ancaq sən belə şeylərlə yarada bilərsin obyekti və yaxud da... Necə ki, nəyə bu xoşuna bilərsin? Konstruktorda bunu qoyulur. Sintaksını anladım, initial eləmək temasını. Burada məsələn, bu nədir? Məsələn, tax ki... Yəni, bu name it konstruktordur. Name it konstruktordur. Artıq, başa düşməyin nədir? Aha, elə bilim ki, bunun bundan nəsə əlaqəsi var. Əlaqəsi yoxdur. Sadə əlaqəsi nə mənada ola bilər? İndi onu demək istəyirəm. Məsələn, tutaq ki, mənim bu klasımın içərisində, tutaq ki, bu klasımın götürdüyü bir dənə age var və o da private-dır. Belə deyək. Məsələn, bunu da buradan verək. Age. Okey, bura qədər hər şey okey. İndi bu burada belə bir error verir ki, sən bunun instance-ının age dəyişəninə qiymət verməlisən. Nullable deyil axı, sən buna qiymət verməlisən. Qiymət verməlisən mütləq. Və mən sadəcə, burada əslində biraz, bu əslində belə deyim, developer-ın sintaksis istəyindən də asılıdır. Yəni, istəmir ki, belə eləsin, müəyyən bir adlandırmalarla initial eləmək istəyir, məsələn, constructing eləmək istəyir. Yəni, təkcə o məqsədlə deyil, sən private constructor təkcə o məqsədlə eləmirsən. Adicə prosta, yəni, instance-ı yaratmaq istəmirsən, limit qoymaq istəyirsən, o məqsədlə eləyə bilərsən. Məsələn, singleton pattern-də siz bunu görə bilərsiniz ki, bu məqsəd nədir. Məsələn, gəlin, məsələn, tox ki, singleton pattern-ə eləmək izah edeyim ki, məsələn, nə kimi şeydə nüans görək ki, yəni, həqiqətən harada apply edə bilərik də. Məsələn, singleton pattern ümumiyyətlə nədir, deyim. Mən, məsələn, burada hər dəfə person deyəndə təzə bir klas alıram. Düzdürmü? Məsələn, person, final p1 bərabər person, belə bir şey deyirəm. Mən amma istəyirəm ki, elə bir struktur qurum ki, mən hər dəfə person deyəndə eyni person-ı qaytarsın. Mən, yəni, funksiyam, belə deyim, app-imin istənilən yerindən eyni person-ı götürə bilim. Mən düzdür, bunu başqa yollarla həll eləyə bilərəm. Okey, onu keçləyərəm, müəyyən dəyişəni ataram, sonra o dəyişəni qaytarıram. Amma o da yaxşı bir üsul deyil. Ondan sonra, yəni, bir pattern yazmaq yaxşıdır. Onu necə yaza bilərik, məsələn? Mən bunun içərisində, birinci bunu edirəm private constructor. Yəni, birbaşa qoymuram ki, bunu kimsə yarada bilsin. Çünki bu constructor mənim o qaydamı pozur. Bu adam çöldən hər dəfə person deyəndə o təzə obyekt götürəcək və mənim qaydam pozulur. Singleton şərtini ödəmir. Singleton pattern şərtini ödəmir. O qaydanın qabağını aldım. İndi istənilən adam bunu qırağdan yaza bilməyəcək. Sadəcə, mən bir dənə, baxın, indi factory constructor işlədirəm. Məsələn, tutaq ki, bu factory constructor
İndi bir şey return eləməlidir, düzdür. Məsələn, nəsə bir, biz danışmışıq, factory constructor, regional constructor üçün bir şey return eləməlidir bir instance. Mən bunun içərisində handle edəcəm o məsələni ki, bu hər dəfə eyni instance-ı qaytarsın. Bura məsələn, bir dənə, belə deyək, static final instance bərabərdir person. Belə bir şey etdim. Baxın, bir dənə instance yaratdım və atdım bunu bunun içərisində. Burada saxladım. Və bu statikdir. Heç yana dəyişməyəcək. Nəyə görə statik elədiyimi indi deyəcəm. Bu statikdir və heç vaxt dəyişməyəcək. Həmişə belə qalacaq. Bu personal obyekti qalacaq. Və mən burada factory-də return eləyəndə bu instance eləyəcəm. Mən indi bunu necə işlədirəm? Baxın, burada yenə də bu qayda işləyir. Baxın, görürsünüz, mən person çağırmışam, işləyir. Elə bilir ki, odur. Amma əslində gəlib baxsa, bu əslində buranı çağırır. Bunu çağırmır. Bu da öz içərisində, factory öz içərisində. Hər dəfə eyni instance-ı qaytarır. Hər dəfə qaydan eyni person. Hətta bunu sübut eləmək üçün necə edə bilərik? Burada bir dənə name dəyişəni yazaq. Belə eləyək də. Elə name-ə bir dəfəni buradan qiymət verək. Görmək üçün. Məsələn, burada P1 var, P2 var. Daha çox belə deyək də. Hə, P1, P2. Mən bu P1-in də adını çap eləyəcəm. P2-nin də adını çap eləyəcəm. Daha sonra P1-in də hash kodunu çap eləyəcəm. P2-nin də hash kodunu çap eləyəcəm. Yeni instansiyonu yaradamayacaq. Yaran edirəm, baxın, Kənan qaytardı. Hash kodda eyni qaytardı. Eyni obyekti mənə return edib. Baxmayaraq ki, mən burada belə demişəm. Əslində, mən burada bir trick eləmişəm. Factory Constructor Dart dilində, yəni bizə kömək edir ki, bir trick üsulu ilə bir singleton pattern yazaq. Yəni bu əslində bu factory-ni çağırır. Bu factory də öz içərisində cache-də saxladığı məlumatı qaytarır. Factory Constructor-un əslində bir işləmə məqsədi də budur. Ya cache-də olan məlumatı qaytarmaq, biz də bunu görəcəyik, məsələn, JSON dəstərinin keçəndə görəcəyik ki, məsələn, alternativ üsullarla qıraqdan gələn dataya uyğun nəsə bir proses edib personal yaradıb qaytarmaq və bir də onu bu əvvəlki dəstə danışmışdım, child-ın instansını qaytarmaq. Bu kimi variantlarda factory pattern, factory constructor istifadə edirik. O ki, qaldı burada nəyə görə statik elədik? Kimisi sualı var? Bu hash kodun seriyə eyni dəyəri qaytarmağı bu statikə görədir, yoxsa factory-yə görədir? Factory-yə görə deyil. Bu hash kodun hər dəfə eyni qaytarmağın məqsədidir ki, bu hər dəfə baxın eyni instansı qaytarır. Eyni baxın eyni instans hansı ki yaradılıb RAM-da. Eyni həmin obyekti qaytarır. Eyni qutunu qaytarır. Həmin qutunda həmişə kodu eynidir. Çünki eyni memory address-dən gəlir bizə. Təzədən bir də obyekt yaradılmır. Hər dəfə elə həmin instansı götürüb qaytarır bizə. Başa düşdün nə demək istədim yoxsa? Mən hər dəfə person çağıranda bu götürüb yenə də bunu qaytarır mənə. Təzə obyekt yaratmır. Təzədən burada mənə demir ki, person belə bir şey. Belə bir şey demir təzədən. Götürür sadəcə bu instance-ı təzədən mənə qaytarır. Əgər mən belə desəm, belə desəm, okey. Belə desəm, indi burada fərqliliklər olacaq. Name eyni ola bilər, amma bax, kodlar dəyişdi. Name niyə görə eyni oldu? Çünki default value vermişəm ona. Amma kodlara fikir ver, kodlar dəyişdi. Niyə dəyişdi? Çünki hər dəfə mən bu factory-ni çağıranda, factory öz içərisində təzə bir obyekt yaratdı. Private constructor çağırıb öz içərisində təzə bir obyekt yaratdı. Hər dəfə təzə bir RAM-da bir qutu yaratdı. Yəni, onu belə çıxır ki, bu statikdir də, yəni bunu eləyən. Statiki biz oradan silsək, instansı aşağı versiyonu törünə girmə, onda yenə də hash kodlar ayrı-ayrı olacaq. Yox, əslində, statik deyil. O statikin olma məqsədini indi zahir eləmək istəyirəm, nəyə görə oradadır. Statiki mən məsələn yığışdırıram, bu mənə belə bir error verir. Kimsə bu nüansı anlaya bilərmi ki, ümumiyyətlə o statik oradan yığışdırıram, nəyə görə belə bir error verə bilər? Kiminsə ağlında bir fikir var. Statiki mən yığışdırdım və factory mənə error verir burada. Məsələn, heç şeyi də açıram, error-u da açıram, mesajı da açıram ki, yəni bir beyninizdə fikir verəsiniz. Bilirsiniz necədir? Ümumiyyətlə, klasın daxilində hər hansısa bir final isə o statik olmalıdır. Bu şərt belə idi. Məsələ olanlar ki, final vermişik. Bu bir dəfə yaradıla bilər. Məncə, yəni o int nədir, integerdir. Nəyi soruşursan, bir dənə deyərdin? Instance, bir dənə deyərdin. Məncə o, yox,
karşıladım ben. Referans şeylerden karşıladım yo-yo tamam. Üzül hesabı. No problem. Elə bir qayda yoxdur ki, finallar statik olmalıdır. Amma ki, mən indi bunu izah edeyim. Biz oradan statiki yığışdıranda nə baş verdi? Biz bura statik yazanda bu class dəyişən olmuşdur. Yəni, proqram başlayanda compiler işə düşdü, kodu compiler elədi, ok, getdi kod. Və bu person'ın strukturu yaradıldı. Instance yox, strukturu yaradıldı. Person bir arxitekturası yaradıldı. Ki, nə baxsa bu istifadə ediləcək, obyekt yaradım olsun. Bu person arxitekturası yaradılanda bu statik dəyişən də yaradıldı. Çünki statik dəyişənlər klasa xas dəyişənlərdir. Bunlar instance deyil. Bunlar elə əvvəldən yaradılıb. Class load olan vaxtı, classın load olan vaxtı artıq bu statik dəyişənlər yaradılır. Yəni bu hər hansı bir instance-ın olub-olmamasını gözləmir. Bu factory konstruktor da elə bilin ki, elə statik konstruktor kimi bir şeydir. Əslində elə bilin ki, bunun qabanda statik bir metoddur əslində. Çünki bu instance-a oxşamır. Adi konstruktorlar elədi ki, bu instance yaradılan vaxt işləyirlər. Amma factory konstruktor biraz başqa cür konstruktordur. Bu instance-dan əvvəl işləyə bilir. Burada da biz, baxın fikir verin, instance-dan əvvəl işlətmişik. Burada factory konstruktor çağırıram. Bu əslində factory konstruktor mənə heç bir instance qaytarmır. Prosta bir iş yerinə yetirən bir konstruktordur. Sadəcə məqsədi ondan ibarətdir ki, axırda bu bir instance qaytarsın. Amma bu instance-dan əvvəl işləyir. Instance yaradılmamışdan əvvəl işləyir. Mən də instance yaradılmamışdan əvvəl statik olmayan bir şeyi çağıra bilmərəm. Heç bu olmasın, name olsun. Bunun içərisində mən məsələn name-ə instance eləyə, name-i çağırıb nəsə eləyə bilmərəm. Konkret statik bir şey götürür. Ay so, ancaq bunun içərisində statik bir şey. Məsələn mən bu dəyişəni statik eləsəm götürəcək. Niyə? Çünki bu da class səviyyəsində yaradılır. Və bu factor-ın da ona əl çatanlığı olur. Amma mən onu statik eləmirəm deyə, bu ancaq instance yaradılanda yaradılan dəyişəndir. Yəni, instance yaradılmayan kimi bu dəyişən heç bir yer tutmur, heç bir memory-də yer tutmur. Və bu factor-də ona əl çatanlığı olmur. Eyni statik konstruktorun rolu. ISO, elə bilin ki, bayaqdan biz... ISO, bayaqdan məsələn biz danışırıq ki, statik dəyişən var, statik funksiya var. Elə bilin ki, bu factor-də elə bir statik konstruktordur. Statik konstruktor kimi bir şeydir. Bir sol görürüm. Buyur. Burada niyə biz instance alanda private constructor-dan aldıq, default constructor və yaxud da ki... Default constructor axı private elədim mən ki, singleton o obyekt yarada bilməz. Default constructor private-ə çevirdi, singletonun prinsipini ödəmək üçün. Çöldən adam təzmin obyekt yarada bilməz. Mən onu dolayısıyla içərdən elədim də, bu əl çatan olsun. Çünki, onda çöldən biz... Məsələn, çöldən bunu sən çağıra bilməzsin. Çöldən private constructor-ı çağırma olmaz. Sən məsələn burdan gəlib belə bir şey deyə bilməzsən. Nöqtə altdan xəyər. Hə, çünki klassın içində. Ay, so klassın içərisində bu private-dir. Aydındır? Aydın oldu. Nəyə görə indi factory bu statiki mütləq istədir? Yəni static final-ın qabanda mütləq static olmalı deyə bir şey yoxdur. Sadəcə bizim factory-yə görə burada belə bir nüans ortaya çıxdı. Aydındır? Okey, bura qədər sual yoxdursa, mən bir dənə saata baxım. Uşaqla belə eləyək, mən əgər sizə uyğundursa, 5-10 dəqiqə Flutter ümumiyyətlə biraz giriş eləyək, prosta məncə mənasız olacaq, çünki çox kiçik bir şey danışacaq. Prostdakı bugünkü materialdan sonra yenə də yüklənmə olacaq, amma əgər istəyirsə, davam eləyək. Mən ümumi sizə bıraxıram seçimi. Nəzə fikirləşirsiniz? Heç mən səsim. Susmaq indi razılıq əlamətidir, amma hansınadır? Necə? Yox, əgər girəcəyi elə belə başlanmış ingilisə dilində yazıysa, elə növbəti dəstək olmağı daha yaxşı olar. Okay. Bəlkə də elə imkan olarsa növbəti dərsək kimi bu keçdiklərimizi uyğun hər hansı bir tapışırıqlar hazırlığını bizə atsın. Onlarla fərqətli var. Okey, düz deyirsən. Mən ona görə eləmək istəmirəm. Çünki indi mən Flutter-a başlasam da xırdaxuruş şey danışacağam. Yəni, o çox danışa bilməyəcək. Həm yorğunluq baxımından, həm vaxt baxımından. Tapşırıqlar bir yana, indi gələn dərsə, yenə də deyirəm, yəni SDK-nı yükləməyən varsa yükləsin, ücə gələn dərs 100% keçirir. Çünki ücə daydaqdan bizim mövzumuz, yəni indiyə qədər indi Flutter-a keçmək üçün qalan mövzumuz hələ ki yoxdur. Flutter keçəndən sonra artıq bəzi şeylər də çıxacaq təbii ki, Dart-ın içərisində öyrənməli olduğumuz, amma hələ ki kifayət qədər keçdi, keçə bilərik Flutter-a.
Yəni gələn dərs mütləq kompüter Flutter olsun, çünki ondan sonraki tapşırıqlar, yəni çox güman ki, UI ilə bağlı şeylər verəcəm. Gələn dərsə mən istəyərdim ki, siz şey deyəsiniz, belə deyəsiniz ki, ümumi Flutter-ın default prosesini icra edəsiniz. Yəni Flutter-da bir proyekti yaratmaq, həmin proyekti yaradanda metasizə nə verir, onu necə run edə bilərsiniz bir cihazda. Sizə bir template app verəcək, increment edən bir app verəcək, bir dənə düymə olacaq, düymə ilə basıb artıracaqsınız, azaldacaqsınız və s. belə şeylər. Sadəcə onun ümumi koduna baxmaq, yəni sadəcə analiz eləmək, yəni orada nəsə bir dəyişiklik eləmək falan yox, sadəcə analiz eləmək ki, görək oradan siz nə anlayırsınız. Yəni, demək istədiyim nədir? Hə, mən prostan o nümunə kimi göstərə bilsəydim. Görəm, məndə... Dartpad'ın özündə olmalıdır. Dartpad'ın özü amma counter vermir axı məncə. O nəsə başqa bir şey verir deyəsən. Verir, verir. Satılmaca verməlidir. 100%. Hə, defaultlarında var biz deyirsən. Burada... Burada deyəsən samples-dan seçmək olur, hə? Bəli, sample. Counter. Sizə verəcək olan budur, belə bir şey verəcək. Sadəcə burada ümumi analiz edin. Yəni, bu nədir? Məsələn, bu import nədir? Importu biz keçmişdik biraz, azmaz izah eləmişdik. İndi daha da Flutter-dan sonra daha da onu inkişaf elətirəcək sözü. Məsələn, burada void bir şey var. Yəni, bunu analiz edin özünüzün ki, indiyə qədər keçdiyimiz dərslərdə biz burada nə qazanmışıq? Baxın, bir dənə class var, bir dənə extend eləyib, burada override eləyib, falan şeylər eləyib. Yəni, indiyə qədər mən bu dərsləri keçmək məqsədim, məsələn, bunu anlamağınız idi. İndi gələn dərsdə bunları oturub analiz edin ki, ümumiyyətlə, bu material app nədir, məsələn? Bu əslində nədir? Bunun içərisində verdiyimiz bunlar nədir? Bu build özü nədir? Məsələn, burada məsələn extend eləmişik. Burada nə baş verir? Yəni bu kimi şeyləri analiz edin. Burada sizin bir dənə başa düşmədiyiniz bura ola bilər. Yəni burada məsələn stateful widget-də nə proses baş verir? Burada set state nədir falan belə şey başa düşməyə bilərsiniz. Lap təzə başlayanlara deyirəm. O da ki problem deyil. Mənə əsas maraqlı olan yəni sadəcə bunları necə başa düşməyinizdir. Yəni məsələn tutaq ki material app nədir? Bu nədir? Bu mic app nədir? Bu main nədir? Yəni belə şeylər başa düşmək. Burada counter dəyişəni nə iş görür? Yəni, ümumi logik tutmaq. Sadəcə istədiyim budur. Okay? Təbii burdan digər samples-lara baxa bilərsiniz, o sözsüz. Amma yəni burdan baxmayın da, burdan baxmayın. Siz Flutter CDK-nı yükləyin kompüterə, qoşun. Sonra təzə bir proyekt yaradın. Təzə bir proyekt yaradandan sonra onsa sizə bu template-i verəcək. O template-in içində baxın. Yəni o prosesi bir dəfə eləyin ki, görün nələr baş verir. Ona görə O, mən də göstərəcəm sözsüz, amma istəyirəm özünüz də eləyəsiniz onu. Belə. Başqa sual yoxdursa, yekunlaşdıraq dərsi.